Salam hörmətli izləyicilər. Bu videoda Informatika Plus video dərslər test toplusu kitabından Python'a aid olan testlerin həllinə baxacaq. Qeyd edim ki, Python'a aid olan testler elektron formada kitaba yerləşdirilib və 2021-ci il nəşrində mövcuddur. Elektron testleri necə işləmək lazımdır? Əvvəlcə qısaca onunla bağlı sizə məlumat vereyim. Deməli, siz kitaba əgər nəzər salsanız, görərsiniz ki, kitabın daxilində QR kodlar mövcuddur. Və QR kodları skan etməklə telefon vasitəsilə siz elektron testləri işləyə bilərsiniz. Bu proses necə olur? Sadəcə olaraq telefonun kamerasını işə salırsınız. Daha sonra kameranı QR koda tutursunuz və açılan linki təsdiqləyirsiniz. Bundan sonra artıq Python testləri ekranda görünəcək. Sizdən tələb edilən tək şey ad, soyadınızı və kitabda verilmiş parolu yazmaqdır. Daha sonra isə növbəti düyməsini vuraraq testlərə başlaya bilərsiniz. İndi gəlin, 1-dən 40-a qədər olan bəzi testlərin həllinə baxaq. Gördüyünüz kimi, sonrakı düyməsini vurdum və nəticədə artıq testlər ekranda əks olundu. Yuxarı hissədə müəyyən qeydlər var. Burada ulduz və 2 ulduz ilə göstərilmiş testlər çətin testlər hesab olunur. Həmin testlərə baxmağınız çox da vacib deyil. Python bildiyiniz kimi Magister Dövlət Qulluğuna aid deyil. Müəllimlərin işə qəbulu və sertifikasiya hazırlaşanlar üçün bu mövzu lazımdır. Kitabda təxminən 150-yə yaxın elektron test mövcuddur Python'la bağlı. İlk testlər nəzəri testlərdir. Ona görə bu hissəni ötürəm. 11-ci testdən etibarən artıq hesablamalar başlayır. Gəlin elə ilk öncə 11-ci testin həllinə birlikdə baxaq. Gördüyünüz kimi burada A və B-nin qiymətləri verilib və eləməli olduğumuz sadə bir əməliyyat var. C bərabərdir B bölünsün A. Bu bölmə əməliyyatı adi standart bölmədən bir qədər fərqlidir. Belə ki, bölmə əməliyyatının icrası zamanı qalıq cavab olaraq tapılır. Yəni, B-nin qiyməti gördüyünüz kimi 7-dir. Bölünsün A, yəni 5 və 7-ni 5-ə böləndə qalığımız 2. Beləliklə, buradan cavabımız olacaq 2. Cavabı qeyd edirik. Sadəcə bura toxunmağınız mouse-da kifayətdir və ya telefonla işləyəndə əlindən toxunursunuz təbii ki. Və davam edək. 11-ci test, növbəti 12-ci test. Elə bu testə də baxaq. Deməli, A, vergül B bərabərdir 4-3 yazılıb. Bu yazılışın mənasını bilməlisiniz. Bu yazılış o deməkdir ki, A bərabərdir 4, B bərabərdir 3. Python'da kodların daha sadə görsənməsi üçün belə qısa üsullardan istifadə olunur. Və 2 dənə vurma işarəsini, ulduz işarəsini yanbayan yazanda bu qüvvətə yüksəltmə deməkdir. Yəni bu A'nın qüvvətində B mənasına gəlir. Qiymətləri də yerinə yazası olsaq, biraz aşağıdan yazacağım. A 4-dür, B isə 3-dür. Yəni 4-ün kubu. Bu da 64-də bərabərdir. Cavabımızı da buradan qeyd edirik. Davam edək testlərimizə. Növbəti baxacağımız test olsun 15 nömrəli testimiz. 15 nömrəli testimizdə maksimum bərabərdir 7, minimum bərabərdir 3, ədəd orta bərabərdir, maksimum üstə gəl minimum bölünsün 2. Belə bir ifadə verilib, ilk öncə qeyd eləməliyəm ki, Python'da dəyişənləri, məsələn, A bərabərdir 7 əvəzinə maksimum bərabərdir 7 də yaza bilərsiniz. Burada bu max sadəcə A kimi bir dəyişəndir, X kimi bir dəyişəndir. Və adi standart qaydanın hesablayırıq. Buradan bərabəri yazıram. Maksimum, yəni mötərəzənin içində 7, üstə gəl minimum, yəni 3 və bölünsün 2. Buradan da 7 və 3-ü toplayanda 10, 10-u 2-yə bölürük. Cavabımız alınır 5. Və davam edirik. A bərabərdir integer, A biz ədəd orta. Ədəd orta dəyişənimizin adıdır. Yenə integer tam ədəd mənasına gəlir. A, B, S isə moduldur. Müsbət ədədlərdə A, B, S-in yəni modulun bir önəmi yoxdur. Ona görə buradan A bərabərdir 5 alınacaq. Bir balaca kənara çıxma etmək istəyirəm. Python'da bölmə nəticəsində alınan ədədlər cavabda 5.0 şəklində qaytarılır. Burada əhəmiyyət daşımır 5.0 şəklindəki yazılış. Çünki integer deyəndə vergüldən sonraki hissə nəzərə alınmayacaq. Ona görə burada bizim cavabımız 5 şəklində olacaq. Yəni düzgün cavabımız 5-dir. Cavabı qeyd elədik. Yazıları silirəm və davam edirik. Aşağıya doğru gedirik. Deməli 15, 16,
17. 17'de de bəzi anlayışları göstereyim size. A bərabərdir 13. B bərabərdir A. 2 dənə bölmə işarəsi var. Bunu da yadda saxlayırsınız. Bu şəkildə verilən bölmənin mənası tam bölmədir. Yəni A'nın yerinə 13 yazırıq. Bölünsün, bölünsün 5. Bu nə deməkdir? Bu o deməkdir ki, 13 5'e bölünəcək və tam hissə götürüləcək. Yəni 13'i 5'e böləndə tam hissəmiz 2'dir. B bərabərdir 2. Bu qədər. Və növbəti əməliyyatımız, buna bayaq baxmışdıq. S bərabərdir A bölünsün 5. Bu kəsir hissəni tapırdı. A 13'dür. Bölünsün 5. Kəsir hissəmiz olur 3. Yəni 13'ü 5'e böləndə qalıqda 3 qalır. Başqa bir sözlə. Və çap elə. Nəyi çap elə? A üstəgəl B üstəgəl C-ni çap eləməliyik. Baxaq, A'nın qiyməti 13'dür. Yuxarıdan götürdük. B'nin qiymətini hesabladıq və 2 tapdıq. C'nin qiymətini hesabladıq və 3 tapdıq. Beləliklə 15 üstəgəl 3 cavabımız olur 18. Bu cavabda qeyd elədik düzgün cavabı və yazıları. Silirəm aşağıya doğru düşək. 18 yenə integer və abs, yeni bir şey yoxdur. 19. 19'da önemli bir neçə məsələ var. Ona görə bu hissəni qeyd eləmək istəyirəm. Deməli, A bərabərdir input, B bərabərdir input. Bu şəkildə yazılışlar əgər mövcuddursa, proqram işə salınanda proqram sizdən A'nın və B'nin qiymətini istəyəcək. Şərtdə bizə deyir ki, A bərabərdir 10, B də bərabərdir 10. Daxil edilərsə, bu zaman nə çap olunacaq? Burada çoxları qarışdırır, diqqətli olmaq lazımdır. Əgər input vasitəsilə başqa bir komanda yazılmadan təkcə input vasitəsilə dəyişənlərə bu şəkildə qiymətlər versəz, bu verdiyiniz qiymətlər mətn kimi qəbul edilir Python tərəfindən. Yəni, onları ədəd olaraq yox, mətn tipində string tip dəyişən olaraq, string tip verilən olaraq Python qəbul edir. Və bu tip dəyişənlər üzərində toplama əməliyyatı aparanda onlar sadəcə yan-bayan yazılır. Bax, bizim nəticəmiz 20 yox. 10-10 olacaq. 10-10 olacaq. Bunu da yadınızda saxlayırsınız. Önəmli bir anlayışdır. Ümumiyyətlə, mənim YouTube kanalımda Python ilə bağlı bir neçə video dərs mövcuddur. Onlar test izahı deyil, onlar mövzunun izahıdır. Və həmin izahlarda mən input haqqında və digər dəyişənlərin tipləri haqqında məlumat vermişəm. Kanaldan həmin videolara da baxa bilərsiniz. Davam edirik. 20, yenə integer qüvvətə yüksətmə. 21, aha, 21'ə baxaq. 21 nömrəli testimiz. N bərabərdir 2, 3, 5, 7, 1, 4. Gördüyünüz kimi burada bir list siyahı verilmişdir. S bərabərdir 0, P bərabərdir 1. For i in m. Bu yazılışın mənası nədir? For i in m yazılıbsa, bu deməkdir ki, i dəyişəni M-də olan bütün qiymətləri bir-bir alacaq. Bir-bir alacaq. Əvvəlcə 2-ni, sonra mənfi 3-ü, 5-i, 7-ni, 1-i və 4-ü alacaq. Və düşürük aşağı, if, əgər. Əgər i 0-dan kiçikdirsə, bu zaman s bərabərdir s üstəgəl i. Və əks halda, daha doğrusu burada elif yazılıb, i böyükdür 0, əks halda else olaraq yazılır. Əgər i böyükdür 0-dirsə, o zaman p bərabərdir p vur i. İndi başlayaq bunu həll eləməyə. S bərabərdir S. Buradan bərabər qoyub yazıram. S-in başlanğıc qiyməti 0-dır. 0 üstəgəl i. P bərabərdir. P-nin başlanğıc qiyməti 1-dir. 1 vuraq i olmalıdır. İ-nin aldığı ilk qiymət 2 qiymətidir. Baxırıq, 2 mənfidir. Yox, müsbətdir. Onu da düşürük aşağı. 1 vur 2 yazıram. 2 getdi. Keçirik mənfi 3-ə. Mənfi 3 birinci şərti ödəyir. Bəli, mənfi 3 kiçikdir 0. Ona görə üstəgəl, mötərizdə yazıram bunu, mənfi 3. İ-nin növbəti qiyməti 5-dir. 5 sıfırdan böyükdür. Ona görə bura yazıram, vurulsun 5 şəklində. Bu da getdi. 7-yə gəlirəm. 7 də sıfırdan böyük olduğuna görə gəlirik aşağı. Bu şərt ödənir. Vurulsun 7 yazırıq. 7-ni də nəzərə aldıq. 1-ə gəlirik. 1 yenə sıfırdan böyükdür. Vurulsun 1. Və 1-i də nəzərə aldıq. Gəlirik mənfi 4-ə. Mənfi 4 birinci şərti ödəyir. Yəni sıfırdan kiçikdir. Üstəgəl mənfi 4. Belə. Bunları bu şəkildə yazandan sonra qələmin rəngini dəyişim. Başlayırıq hesablamağa. S bərabərdir mənfi 3 üstə gəl mənfi 4 olacaq mənfi 7. S-i tapdıq.
P'ye gəlir, P bərabərdir 1 vur 2 vur 5 vur 7 vur 1. Vur 1-lərin mənası yoxdur onsuz da. 2 vur 5 10 vur 7 olur 70. Belə. Mənfi 7 oldu S-in qiyməti və 70 də oldu P-in qiyməti. Və gəlirik nəyi çap elə? P üstə gəl A bez S. O da bərabərdir P-in qiyməti 70 üstə gəl S-in modulu mütləq qiyməti. S mənfi 7'dir, ama modul olduğuna göre burada olur müsbət 7. Ve cevabımız olacak 77. Böyle, bunun da cevabını tapmış olduk. Cevabımızı qeyd eləyək, yazdıqlarımızı silək ve devam eləyək növbəti testimiz ilə. Artık 22'də range gəlir. Range də önəmlidir. Buna göre baxmalıyıq bu testdə də. S bərabərdir 0, for i in range 10. Deməli, bu yazılış qaydasını görəndə mən bilməliyəm ki, burada i 0-dan başlayır, 1, 2, 3 və s. 9-da daxil olmanın qiymətlər alır. Onu almır. 0-dan başlayır, 9-da dayanır. Və davam edirik. If, əgər i bölünsün 2, i-nin 2-yə bölünməsindən alınan qalıq, 0'a bərabərdirsə, onda S bərabərdir. S üstə gəl İ. İndi gəlin fikirli şey. Hansı ədədləri 0'a 2'ye böləndə, hansı ədədləri 2'ye böləndə qalığımız 0 olur? Cüt ədədləri 2'ye böləndə qalığımız 0 olur. Deməli, S bərabərdir. S'in qiyməti 0'dır. 0 üstə gəl. Biz nə etməliyik? İ'nin aldığı cüt qiymətləri 2'ni, 4'ü və s. S'in üstünə gəlməliyik. Üstə gəl 2, üstə gəl 4, üstə gəl 6, üstə gəl 8. Bax bu şəkildə. Bərabərdir. Bunu da hesablasaq 8, 2, 10. Bu da 10. Cavabımız olacaq 20. Bu da oldu 22 nömrəli testimiz. Cavabımızı da qeyd edirik və yazdıqlarımızı silib. Davam edirik. Baxaq görək növbəti hansı nömrə var. Burada yenə range-dir. Bunu özünüz yazarsınız. 24 matrislərlə bağlı olan bir anlayışdır. Len verilib. Len uzunluq deməkdir. Diqqət eləməli olduğumuz hissə, bax bu kənar mötərizlər var, böyük mötərizlərdir. Böyük mötərizləri nəzərə alın və içərdə olan hər mötərizənin içindəki hissə bir dənə element sayılır. Bax, bunların hər biri bir elementdir. Len isə elementlərin sayını tapır. Yəni, baxın, 1, 2, 3, 4, 5. Sadəcə bu. Və davam edirik. 25 və 26 nömrəli testlərimiz ulduzlu testlərdir. Bu ilk dərsimiz olduğuna görə, ilk test izahı videomuz olduğuna görə bunlara baxmırıq. Nisbətən asanlarını həll eləyək. Növbəti videolarda isə daha çətinlərinə baxarıq. Təbii ki, siz özünüz işləməyə cəhd edə bilərsiniz. Gəldik 27 nömrəli testə. Matrislərlə bağlı olan bir əməliyyatdır. Matrislər üzərində işləməyi də bilməlisiniz. Qarşımıza çıxa bilər imtihanlarda. Və gördüyünüz kimi bir dənə matris verilib, aşağıda isə toplama və vurma əməliyyatları var. Matrislər ilə işləyən zaman indeksləmədən istifadə etməlisiniz. İndeksləmə ilə bağlı yenə YouTube kanalımda olan videolardan məlumat əldə edə bilərsiniz. İndeksləmə zamanı sətir və sütunlara 0-dan başlayaraq, bax 0, 1, 2, 3 sütunlara verilən indeks və 0, 1, 2, 3. Bu da sətirlərə verilən indeks. Yəni, 0-dan başlayaraq indeksləri veririk. Bundan sonra eləməli olduğumuz məsələ nədən ibarətdir? Deməli, bax, mat 0-0 bu matrisin adıdır. A hərfi də ola bilər, başqa bir hərfi də ola bilər, fərqi yoxdur. 0-0 nə deməkdir? Bax, birinci gələn 0 sətrin indeksini, ikinci gələn 0 isə sütunun indeksini göstərir. Yəni, 0 nömrəli sətrin, 0 nömrəli sütunu. Bax, kəsişmə yeri buradır. Demək ki, mat 0-0 deyəndə buradakı 1 nəzərdə tutulur. Və keçirəm növbətiyə. Mat 2-0. Yəni 2 indeksli sətrin 0 indeksli elementi. Sətrin nömrəsi 2. Yuxarıdan baxın, sütunun nömrəsi isə 0-dır. Bunu hesablayaq. Bərabərdir 1 üstə gəl mənfi 2. Bərabərdir mənfi 1. İndi davam edirik. Keçək aşağıda olana. Matris 2, 3. 2 indeksli sətrin 3 indeksli elementi. Bax, bundan söhbət gedir. Və o bir elementimiz. Mat 0, 2. 0 indeksli sətrin
içi indeksli elementi. Burada da söhbət bundan gedir. İndi bunu da hesaplayaq, bərabərdir. 2, 0. 2, 0. Bu 1'dir. Vurma əməli var ortada. Və 0, 2. 0, 2 də gördüyünüz kimi buradadır. 2'dir. Bərabərdir. 2 aldıq. Bizdən nə istəyir? Deyir ki, Ağustos'da gəl B'nin çap elə. A'nın qiyməti mənfi 1. B'nin qiyməti isə gördüyünüz kimi 2'dir. Beləliklə cavabımız olacaq. Üzr istəyirəm. Mənfi 1 yox. Müsbət 1. Cavabımız olacaq müsbət 1. Buradan da cavabımızı qeyd elədik, yazdıqlarımızı silirik və keçək növbəti testlərimizə baxaq. Burada find komandası var, yeni bir komandadır, əvvəlki testlərdə yox idi, ona görə buna da baxaq. Bu 28 nömrəli testdir. Proqrama giriş qiyməti olaraq kitab oxu daxil edilərsə nə çap edilər? Kitab oxu daxil edilərsə. Deyir ki, A bərabərdir input, mətni daxil et. Mətni daxil et bura yazılıb ki, yəni bu bizim üçün bir izahdır və proqramı başladanda o bizdən mətin istəyəcək. Və deyir ki, mətni olaraq kitab oxu yazılsın. Bunu yazıram. Kitab oxu. Tutaq ki, bu mətni daxil elədik. Qələmin rəngini dəyişim. Və keçirik növbəti hissəyə. M bərabərdir A nöqtə find boşluq. Bu nə deməkdir? Find tap deməkdir. A da A budur, yəni kitab oxu A'dır. A'nın qiymətidir başqa bir sözlə. Boşluğun indeksini tapacaq bu. İndeks deməni bilməlisiniz. 0, 1, 2, 3, 4, boşluq 5, 6, 7, 8. Bax, elementlərin indekslənməsi, simvolların indekslənməsi 0 ilə başlayır, bu şəkildə davam edir. A'da boşluğun indeksi neçədir? Boşluq indeksi 5'dir. Deməli, buradan da yazaq, M bərabərdir 5 tapdıq. Və sonra gəlirik növbəti isə. K bərabərdir A, 2 nöqtə M. Bax, bu şəkildəki, bu formadakı yazılır. M-ə qədər, yəni 5-ə qədər olan hərfləri göstər, simvolları göstər deməkdir. Bax, bu hissəni. 5-ə qədər olanları. Qabaqda heç bir şey yoxdur, 2 nöqtə M yazılıb. Deməli, K olacaq. Kitab. Bunu yazdım və düşürük aşağı. T bərabərdir A-da M plus 1-dən sonraki hissə. Bax, M 5-dir. M plus 1-də olacaq 6. Bax, 6 O hərfidir. Bundan sonraki hissədən söhbət gedir. Bundan sonraki hissə bərabərdir olacaq oxu. Və gəldik cavabımıza. Print TK. Deyir ki, əvvəlcə T-ni çap elə. T-nin qiyməti oxu. Sonra isə K-nın qiymətini çap elə. O da kitab. Deməli, bizim daxil etdiyimiz ifadə kitab oxu idi və kodun icrasından sonra sözlərin yeri dəyişdi. Oxu kitab şəklində düşdü. Belə, hansı cavabımızdır bu? Elə birinci A variantı deyək buna. Və yazdıqlarımızı da silib, yenə davam edirik növbəti testimiz ilə. 29, while. While-ə baxmamışıq, ona görə baxaq. While nə qədər ki? Nə qədər ki? Bu bizə deyir ki, nə qədər ki A-nın qiyməti 5-dən böyük və bərabərdir. Aşağıdakı əməliyyatı icra elə. Başlayaq. A'nın ilk qiyməti, gəlin belə eləyək, bunu əvvəlcə yuxarı hissədən yazım, sonra təkrar əməliyyat aparmaq lazım yazsa, onu da aşağıdan yazaram. A'nın verilən qiyməti 52-dir. Yazıram, 52 bölünsün 5, bu kəsri tapan bölmədir, biraz əvvəl qeyd eləmişdim. Və yenə 52 bölünsün 5, bərabərdir. Bax, 52-ni 5-ə böləndə qalığımız olur 2. Üstə gəl, 52-ni 5-ə böləndə tam hissə olur, yəni 50-ni 5-ə bölürük, belə fərz edeyim, 10. Və cavabımız olur 12. İndi A-nın yeni qiyməti, bax bu 52 getdi, A-nın yeni qiyməti 12-dir. Yoxlayırıq şərti. 12, 5-dən böyük bərabərdir. Bəli, nə qədər ki 5-dən böyük bərabərdir, gəlib təzədən bu əməliyyatı icra eləməliyik. İndi aşağıdan təzədən yazıram. Artıq qiymətimiz 12-dir. 12 bölünsün 5, üstə gəl 12, tam bölmə 5. 5-i səliqəli yazım. Bərabərdir. 12 bölünsün 5. Bu kəsri tapır, qalığı tapır daha doğrusu. 2. Üstə gəl 12 bölünsün 5. Bu da tam hissəni tapır. 10, onu 5-ə bölürük. Olur 2. Və cavabımız oldu 4. Növbəti mərhələ artıq 4-ü yerinə yazsaq. 4 5-dən böyük bərabərdir. Yox. Ona görə while-dan, dövrdən çıxırıq. Və A-nın son qiymətini, yəni 4-ü çap etmiş olur. Bu 29 nömrəli testimiz idi. Cavabımızı qeyd eləyək, yazdıqlarımızı da silək.
Və baxaq görək növbədə hansı test var. Burada yenə standart bildiyimiz qaydalardır. Qüvvətə yüksəltmə, vurma əməliyyatları var. Aha, 31-ci test lambda. Bu da əvvəllər imtahanlarda düşüb, ona görə yenə də qarşımıza çıxa bilər. Bu, funksiya ilə işləməkdir. Yəni, lambda x, y, z 2 nöqtə qoyub. Bu nə deməkdir? X, y, z-in verilmiş qiymətlər üçün bu əməliyyatı icra elə deməkdir. Bu əməliyyatı icra elə. Əməliyyatı riyazi olaraq yazıram. Aşağı tərəfdə bax. X-in kvadratı plus y vur 2 və ya 2 vur y-də yaza bilərsiniz. Fərqi yoxdur. Üstə gəl z bölünsün 2. Belə. Və aşağıda b bərabərdir a. A lambdanın dəyişənidir. Belə deyək. A bərabərdir lambda verilib. Ona görə burada 1 bax gedir x-ə. 2 qiyməti gedir y-ə, 4 qiyməti də gedir z-ə. Sadəcə burada gətirib bu qiymətləri yerinə yazmalısınız. X-in kvadratı, 1-in kvadratı, 1. Üstə gəl, 2 vurulsun. Y-in yerinə gəlir 2. Üstə gəl, z-in yerinə isə gördüyünüz kimi, bax, sonuncu dəyişən 4-dür. 4 bölünsün 2. Bunları yazdıq, olur 1 üstə gəl 4, üstə gəl 4 böl 2-dən alırıq 2. 6 üstə gəl 1, cavabımız olacaq 7. Bu 31 nömrəli testimiz idi. Cavabımız oldu 7. Bayaq bu 7.0 məsələsinə toxunmuşdum. Python bölmə əməliyyatı əgər hesablamalarda icra edirsə, bu zaman nəticəni 7 kimi yox, 7.0 formatında qaytarır. Çox önəmli bir şey deyil, yəni riyazi tərəfə aidiyyatı yoxdur, amma hər ehtimala qarşı bu yazılış qaydasında yadda saxlayın. Davam edək. Baxdığımız test 31 nömrəli test idi. Yenə lambdadır gördüyünüz kimi. Range-dir, baxmışıq, range gəlir. Və 35. 35 də range-dir, amma biraz daha fərqli formatdır. Range ümumiyyətlə aralıq deməkdir, belə yadda saxlayın. Amma burada vəziyyət biraz fərqlidir. Burada i-nin aldığı qiymətlər, baxın, for i in range 1,10,2 bu formada bir yazılış varsa, bax, i-nin başlanğıc qiyməti 10-a qədər, 10-a ala bilmir, 10-a qədər qiymətlər ala bilər və addım isə 2-yə bərabərdir. İ-nin başlanğıc qiyməti 1-dir. Bax, bu başlanğıc qiymətdir. 10-a qədər olan qiymətlər ala bilər, onun özünü ala bilməz və artım, addım, artım, artıq nə istəyirsiniz deyin buna, o da 2-dir. Yəni, buradan yazıram, i bərabərdir, 1-i alacaq. 2 artırıram, 3-ü alacaq. 2 artırıram, 5, 7 və 9 qiymətlərini alacaq. Və keçirik aşağıdakı hesablamalara. S bərabərdir S, S-in qiyməti 0-dir. Üstə gəl, i. İ-nin qiyməti 1, üstə gəl sonra 3, sonra 5, 7 və 9. Bunu da hesablayaq. Demək ki, 9-dan 1, 10. Bu da 10, 20, bu da 5. Cavabımız olacaq 25. Bu 35 nömrəli testimiz idi. 25 cavabımızı qeyd elədik. Yazıları silək. Və keçək növbəti testimizə. Növbəti testimiz, baxın, 35, sonra 36. Burada artıq range sözü var idi. Aşağıda isə range sözü yoxdur. Bunları bəzən qarışdırırlar. Ona görə 36-nı da göstərmək istəyirəm. Əgər burada range yazılmayıbsa, bu aralıq deyil artıq. Bu o deməkdir ki, i əvvəlcə 1 qiymətini alacaq. Sonra 10 qiymətini alacaq. Nöqtə vergüldən yazaq. Sonra isə 2 qiymətini alacaq. Və burada s bərabərdir s, yəni 0. Üstə gəl 1, üstə gəl 10, üstə gəl 2 yazmalısınız. Bax, buna diqqət edin. Yazılış qaydalarına diqqət edin. Və 13 olacaq bizim cavabımız. 36 nömrəli testimiz 3. Belə. Davam edirik. 36-dan sonra baxaq. Yenə eyni test tipidir. Və 38. Burada indeks var. Bu tipə baxaq. S bərabərdir. Sübhan Müsayir sətir tipli veriləndir. A bərabərdir S nöqtə indeks boşluq. Boşluğun indeksini qaytar. İndeksləmə haqqında bayaq danışmışdıq. 0-dan başlayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Bu şəkildə indekslədik. Və A bərabərdir S nöqtə indeks boşluq. Boşluğun indeksini qaytar 6. A-nın qiyməti olur. Bura yazaq. Buradan da qeyd edirəm. A bərabərdir 6. B bərabərdir S, A plus 1. Bax, S 6-dır. B isə 6 plus 1-ci elementə bərabərdir, yəni 7-ci elementə bərabərdir. Onda B də olur M.
7-ci element. Və gəlirik bura. S bərabərdir S0. 0 indeksli element S-dır. S bərabərdir S yazdıq. Və gəlirik bura. Print B plus C. Əvvəlcə B. B-nin qiyməti M-dir. Plus C. Bu da S-dir. Bax belə. M, S şəklində bir cavabımız alınmış olur. Bu da sonuncu variantımızdır. Və davam edirik. Növbəti testimiz. Aha, def. Definition. Yeni bir funksiya təyin etmək. Başlayaq. Deməli, burada def açar sözü varsa, demək ki, yeni bir funksiya təyin edirsiniz. Hansısa bir yeni hesablama metodu təyin edirsiniz və istədiyiniz bir əməliyyatlar ardıcılığını yaza bilərsiniz, təbii ki. Və aşağıda təzədən funksiya çağırılanda həmin funksiya işə düşür. İcra olunur başqa bir sözlə. Baxaq görək, burada funksiyamızın adı nədir? Funksiyamızın adı FE-dir. Yəni, funksiyanın adının önəmi yoxdur, nə istəsəz qoya bilərsiniz. P bərabərdir 0. For i in range 6, i-nin qiymətlərini yazıram. I bərabərdir 0, 1, 2, 3, 4 və 5. Bayaq demişdim bunu. 0-dan başlayır, 6-nın özünü almır. 5-də dayanır. Belə. Sonra keçirik növbəti mərhələyə. Deyir ki, əgər i-nin kvadratı, buradan yazıram bunu riyazi olaraq, i-nin kvadratı bərabərdir 2i-dirsə, i-nin 2 misli bu. 2-dən bərabər şərtin yoxlanması zamanı yazılır Python-da. Bu zaman aşağıdakı əməliyyatı icra elə. Əks halda isə else. P bərabərdir P plus 1-i icra elə. Deməli, gəlin baxaq. İlk qiymətimiz 0-dır. Bax, 0-ın kvadratı edir 0. 0-ı 2-yə vuranda edir 0. Demək ki, birinci şərtimiz bu şərt ödənir. Ödəndiyinə görə burada S olur 0. Bu belə. Bunu qoyduq bir kənara. Gələk aşağında biraz sadə yazım. P bərabərdir 0-dır. Üstə gəl, i belə qalsın. İndi keçirik növbəti qiymətə. İ-nin ikinci qiyməti 1. Bax, 1-in kvadratı edir 1. Və 1-i 2-yə vuranda edir 2. Bunlar bərabərdirlər, yox, deyirlər. Ona görə else düşürük, P bərabərdir, P plus i, yəni üstə gəl 1. Üstə gəl, növbəti qiymət 2-dir. Bax, 2-nin kvadratı edir 4, 2-ni 2-yə vuranda edir 4. Demək ki, bu da birinci şərti ödəyir və S bərabərdir, olacaq 2. Bax, S bərabərdir i, i 2 qiymətini alanda 2-nin kvadratı ilə 2 vur 2 bir-birinə bərabərdir. Ona görə S oldu 2. 0 artıq yaddan çıxdı. Və davam edirik. 3. 3-ün kvadratı 9-dur. 3-ü 2-yə vuranda 6. Bərabərliyi ödənmir yəni. Ona görə üstə gəl 3 yazırıq. Üstə gəl 4 üçündə. Baxın. 4-ün kvadratı 16 eləyir. 4-ü 2-yə vuranda 8. Bərabərlik yenə ödənmir. Aşağıya yazıram. Üstə gəl 4. Və eyni şey 5 üçündə keçərlidir. 5-i 2-yə vuranda 10 eləyir. Kvadratı isə 25-dir. Burada 25 yazırıq. Üzr istəyirəm. 25 yox. İ-nin qiymətləri ilə işləyirik biz. Yazırıq 5. Və P-ni hesablayaq. P-ni hesablayaq. Deməli, 4, 5, 9, 10, 10, 3. Belə. Deməli, S-imiz oldu 2, P-imiz də oldu 13. Gəlik A-nı hesablamağa. Aşağıdan yazıram. A bərabərdir S-in kvadratı. S 2-dir. 2-nin kvadratı. Üstə gəl P. P də 13-dür. 13. O da bərabərdir 2-nin kvadratı. 4. Üstə gəl 13 bərabərdir 17. 17. Beləliklə cavabı əldə etmiş olduq. Əgər bu biraz qarışıq görsənə bilər, amma təzədən baxsanız görsəz ki, o qədər də qarışıq test deyil. Sadəcə burada verilmiş şərt ödənsə, bu əməliyyat icra olunur. Əks halda isə aşağıya düşüb, P bərabərdir, P üstə gəl, i-ni hesablamış olursunuz. Buradan da cavabımızı qeyd eləyək. Bu videoda məqsədimiz 1-dən 40-a qədər olan bəzi testlərin həllinə baxmaq idi. Bu, baxacağımız sonuncu testdir. Deməli, əgər testləri işləyirsinizsə, telefon vasitəsilə, cavabları qeyd eləyəndən sonra düşürsünüz ən aşağıya. Gedəyən aşağıya. İndi bu testlərin sayı çox olduğuna görə, bunların yüklənməsi biraz vaxt alır. Ona görə sürətli aşağı gedəndə ola bilər ki, browser çatdırmaqda, şəkilləri açmaqda biraz çətinlik çəksin. Və hər şey hazır olandan sonra göndər düyməsini sıxırsınız. Göndər düyməsini sıxırsınız və xalları göstərdirsiniz. Gözləyirsiniz. Burada biz bir çox testləri ötürmüşük və gördüyünüz kimi ötürdüyümüz testləri səhv olaraq qəbul edib. Hansı testləri yazmışıq? Baxın, bunların da cavabını
artıq düzgün olaraq qəbul edib. Burada 12 nömrəli test 64 qeyd eləmişəm, amma 60. İndi xatırlamıram bunun cavabı nə idi. İstəyirsiniz buna da bir sürətli şəkildə baxaq təzədən. Burada bu yazılış qaydası A bərabərdir 4, B bərabərdir 3 deməkdir. Və C bərabərdir A'nın qüvvətində B, yəni A nədir? 4. 4-ün qüvvətində B, 3. Bərabərdir 64. Çap eləyəndə nəyi çap elədir? 64 çıxılsın 4-ü, yəni cavabımız olmalıdır 60. Yəqin ki, bunu səhvən 64 qeyd eləmişəm. Videoya təzədən baxarıq. Yəqin ki, ona görə cavab belə çıxıb. Cavabımız 60-dır. Təzədən bir də yazmış olduq. Və siz də belə testləri yazandan sonra düşüb hansıların düz səhv olduğuna baxa bilərsiniz. Təbii ki, ötürdüyümüz testlər, normalda baxın, burada bizim həllədiyimiz testlər var. Ötürdüyümüz testləri isə qırmızı formada göstərilib və bunu yazmamışıq. Belə, sürətli şəkildə baxaq, bütün testlərin cavablarını yoxlayaq. Ola bilər ki, nəsə diqqətsizlik olub və mən cavabı qeyd etməmişəm və ya səhv qeyd etmişəm. 28, 29, 31, sonra 35, 36, 38, bir də son olaraq 39-u işləmişdik. Belə, növbəti testlərin həlli ilə bağlı inşallah videolar hazırlayacağım. Testlər getdikcə çətinləşir, hələlik asan olanlarına baxdıq. Və əlavə bir də qeyd eləmək istəyirəm, YouTube kanalımda Python ilə bağlı videolar var. Əgər burada gördüyünüz hansısa bir anlayışlar sizə çətin gəlirsə, YouTube kanalında olan videolara baxa bilərsiniz. Həmçinin əgər yazılı hardansa oxumaq istəyirsinizsə, Informatika Plus video dərsləri kitabının nəzəriyyəsindən də istifadə edə bilərsiniz. Ümumiyyətlə, bu kitab iki müxtəlif formadadır və nəzəriyyəsi var, bir də test toplusu var. Nəzəriyyədə mövzular və mövzularla bağlı video dərslər mövcuddur. Test toplusunda da testlər, testlərin video izahı, həmçinin 2021 bu yeni ən son nəşrdə test toplusunda elektron testlərdə yerləşdirmişəm. Videonun aşağısında açıqlama bölməsində kitabların mündəricətini yerləşdirirəm. Əgər istəsəz, oradan girib baxa bilərsiniz mündəricətə. Belə, bu günlük bu qədər videonu yekunlaşdırdıq. Növbəti videolarda inşallah görüşərik. Sağ olun.